Gönüllere körpü salan Beynelxalq Radyo. Yüksəklik bayrağı Şuşa dalgalandıracaq. Dumanlı dağları başımda durdu. Dumandan özüme bir xeymə qurdum. Allah şəhidlərimizə rəhmət eləsin. Döyüşçü yolu, vətən fədailəri. Mən Yaqubov Həsən Fədayoğlu 1988-ci il aprelin 22-ci Sumqayıt şəhərində anadan olmuşam. 44 günlük müharibədə sentyabrın 27-ci döyüş başlayanda mən könüllü olaraq Sumqayıt şəhəri hərbi komissarlığa gedib könüllü olaraq adımı yazdırmışam. Sentyabrın 28-ci günü məni Mingəçevirə aparıblar. Orada səhhədimdə problem olduğuna görə məni geri qaytarıblar və inadımdan geri qalmayaraq təzədən oktyabrın 4-ü Ağcabədiyə cəmləşməyə getmişəm. Oktyabrın 25-i isə mən Qubadlı döyüşlərinə qatılmışam. Qubadlı döyüşlərində isə 30-cu günü Qubadlı döyüşlərində mən yaralanmışam. Mən təzədən döyüşlərə qatılmışam və müharibə qutarana kimi mən döyüşlərdə olmuşam. Mənim üçün ən ağır döyüş, ən yadda qalan döyüş, orada bir qardaşla mən üz-üzə gəldim Qubadlı ilk döyüşlərdə. Ondan soruşdum, haralsan? Dedi Cəllabadda, dedim mənim rəsmim Cəllabadda. Dedim adım nədir? Dedi Abbasov Seymur. Dedi qardaş təminat aparıram, sonra gəlib sizlə aparacam. Mən dedim ki, məni də apardım, elə sizlə gedim. Dedi yox qardaş, komandirin əmri var, birinci təminat aparmalıyam, sonra gəlib sizə aparmalıyam. Sonra dedi qardaş icazə ver, dəstəmaz alın, bu yolu gedirəm də bilmək olmaz. Nə olar. Dedim yaxşı. Dəstəmaz aldı gözümün önündə, uşaqlara təminat aparanda orada qardaşımızı vurdular, şəhid oldu. Yəni bu mənim üçün ən ağır bir yadda qalan bir hadisədir. Həyatımda Allaha qurban olum, yəni sadəcə dəyişiklik oldu ki, Allah Taala şəhidlik adını qismət eləməsə də qazilik adını qismət elədi. Mən bununla da yəni fəxr eləyirəm. Yəni tam səmimiyyətimlə deyirəm ki, bu Azərbaycana mənim canım fəda olsun. Döyüş zamanı da bizə motivasiya verən birinci bizim həqiqətən bizim birliyimiz, Azərbaycan xalqının birliyi, bizim özümüzə elə motivasiya idi. Bir də döyüşə gedəndə biz tək kəlməmiz Allahu Əkbər olub. Yenə də təkrar deyirəm ki, bizim xalqımızın bizə dəstəyi olmağı, yəni bizim üçün ən böyük motivasiya olub. Hörmətli dinləyicilər, verilişimizi əməkdaşımız Samir Abbasovun